Hörmətli müştərilər, buyurun baxın. Belə 67 başı keçi satılır. 35 başı balalı. Bugün də mayın 23-ü, 2023-cü il. Buyurun baxın, hörmətli müştərilər. Şey. Qalanları da yetirdi, hörmətli izləyicilər. Hörmətli müştərilər. Bəh, bəh. Əsl dağ keçisi, dağ. Kim alacaqsa Allah xeyrin versin, alsın aparsın dağa. Baxın. Super dağ keçilər. Çox sərvəli qiymətə də satılır. Almazsa gəlsin təcili alsın aparsın. Hey!